AudioJungle. Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Moskvadan Sankt-Peterburqa uçarkən Tver vilayətində qəzaya uğrayan şəxsi təyyarənin qalıqlarındakı dəliklər biznes jetin vurulduğu ehtimalını gücləndirib. Bu barədə fotolar paylaşıb. Bildirilib ki, bu dəliklərin zenit sistemlərindən açılan atəş nəticəsində yarandığı iddia edilir. Qeyd edək ki, Moskvadan Sankt-Peterburqa gedən şəxsi təyyarə Tver vilayətində qəzaya uğrayıb. Təyyarədə olan 3 ekipaj üzvü və 7 sərnişinin hamısının öldüyü bildirilir. Rosaviasiya Prigojin və onun sağ əli Wagner Rein komandirlərindən olan Dmitri Utkinin qəzaya uğrayan təyyarədə olduğunu təsdiqləyib. Şahidlərin sözlərinə görə təyyarə qəzaya uğramazdan öncə 2 dəfə güclü partlayış səsi eşidilib. Təyyarənin zenit raket kompleksi ilə vurulduğu da iddia edilir.